Deyirsiniz ki, Azərilərin çoxu dünyada İrandadır. Və bizim bu Azəri dili zabanı mərsiyədir. Yəni Hüseyn ağanın əzası, Hüseynin mərsiyəsi bu dildə deyilinibdir. Bu dilin neçə dənə böyük imtiyazı var? Bunu budur ki, Hüseynin o əzəmətli mərsiyələri bu dildə deyilinibdir. Bu dilə biz gərək yiyəlir eləyək. İstanbulda İstanbul ləhcəsi ilə götürüb sözlər yazıblar. Amma bizim öz, biz ki Azəriyük, biz Azəri diləyəcək. Bir dənə dikşeneriyə ehtiyacımız var, bir dənə loğatnamiyə ehtiyacımız var. Bizim o fahir loğətlərimiz yaddan çıxmaya, nəslin əlindən çıxmaya, ölməyə, o kəlamat aradan getməyə və bizim nəslimiz xalis öz dilimizi danışa. Ona görə Bünyadi Dairətül Maarif Ustani Ərdəbil təsib elədi, bir dənə bir əzəmətli dikşeneri yazılmalıdır Azəri dilinə, özdə meyarımız da əşairimizin dilidir. Bizim əşairimizin dili çox xalis dildir, qatqısı yoxdur və hər bir kələmə fəxr eləməli bir kələmədir. Ağır mənaları var bu kələmələrin, heyfidir bu kələmat bizim əlimizdən çıxa və dilimizin göçəliği o kələmatdadır, o zəbul məsələlərdədir, o qəvaiddədir. İnşallah Dairətül Maarif bu bir dənə böyük qədəmdir götürüb, bu qədəmlərin, bu ardımların sonrası da olacaq. Ta bu dilin göçəliği hifz ola, bu dilin həyatı hifz ola.